7 Mart Cuma akşamıdır. Saatlar 10 tamamı gösterir. Salam Bakudasız, sabahınız xeyir, gününüz uğurlu olsun. Mən İslam Qədirli, dünya ve ölkə gündəmindən danışacağıq. En son en yeni məlumatları da bizden işleyeceğiz. Siz ona göre de gözünüz ve dikkatiniz bizde olsun. Başlıqlara geldikdə isə 8 kəndimiz necə, hansı yolla qaytarılacaq? 8 kəndimizin qaytarılmasından danışacağıq. Fransadan Azərbaycana qarşı növbəti vandalizm aktından danışacağıq. Peskov'dan Simonyan'a cevap ve yeri gelmişken Maria Zakharova niye ot püskürdü? Zelenski'nin karteji raketten vurulup Ukrayna'dan en son diğer informasiyaları da nezirinizde çatdırmağa çalışacak bir qədər sonra. Devamında ise tabii ki dünyanın diğer nöqtelerinden ve ölkənin sosial iştimai hayatından da danışacak. Başlayaq. Həm Azərbaycanla Ermənistan arasında sərhədin delimitasiyası üzrə komissiya formatında, həm də vasitəçilərin iştirakı ilə baş tutan görüşlər bir daha göstərdi ki, Ermənistana bel bağlamaq olmaz. Paşinyanın ipinin üstünə odun yığmaq isə sadəcə sadəlövlük olar. Çünki onun ipləri artıq çoxdan qərbin, daha dəqiq desək, Fransanın əlindədir. Məhz Macronla əl bir olub, bir yandan Avropa İttifaqının agentlerini güya monitoring aparmaq adı ilə şərti sərhədə toplayıb. Digər tərəfdən də Fransadan hərbi texnikalar alaraq sərhəddə törədilən təxribatları spekulyasiya eləyir. Reallıq isə odur ki, kommunikasiyalar bərpa olunmayıb və Azərbaycanın 8 kəndi hələ də işğal altındadır. Şərhimiz var. Mənim gəlir ki, biz xüsusilə olaraq ciddi bir məsələni artıq biz həyata keçirməliyik. Bu bizim 8 Ermənistan işğalında olan kəndlərimizdir. Nə qədər Ermənistan geniş şəkildə, güclü şəkildə silahlanmayıb, biz orada hərbi əməliyyatlarımızı aparıb, nayədə o torpaqları da Azərbaycana birləşdirməliyik. Çünki hadisələrin gedişi heç də mənim düşüncəmin yeri xoşa gələn deyil. Kukla kimi oynadılan Nikol hər dəfə yalancı sülh çıxışları ilə xalqların ümidlərini boşa çıxarır, amma ona da çox yaxşı bələddir ki, Azərbaycanın səbir kəsasını daşırmaq olmaz. Necə ki 2019-cu ildə Qarabağ Ermənistandır deməyindən bir il sonra bir ayrılışı kapitulyasiyaya getməyə məcbur oldu. Daha sonra Qondarma Dağlı Qarabağ Respublikasının elan edilməsi münasibəti ilə Şahramanyanı təbrik etməsi Azərbaycanın antiterror tədbirlərini də zəruri etdi. İndi isə anklavlarımızı hələ də işğalda saxlayaraq Azərbaycanın güya Ermənistan 31 kəndini nəzarətə alması ittihamı ilə məkirli planları üçün vaxt qazanmağa çalışır. Baxaq. Ermənistandan gözləntimiz oldu ki, anklavların qaytarılmasını həyata keçirməliydilər, amma qarşılığında qarşı argument səsləndirmək gələcəkdə kəndlərin Ermənistan tərəfindən sülh yolu ilə qaytarılmamasının üzərindən Azərbaycanın bunu bir tərəfli qaydada həll etməsi hüququnu özündə ehtiva edir. Əgər Ermənistan bizim anklavlarımızı geri qaytarmaq istəməsə, təbii ki, Azərbaycan kəndlərin geri qaytarılmasını hərbi müdaxilə yolu ilə həll edə bilər. Bugün həqiqət budur ki, münaqişə artıq bitib və Azərbaycanın təklif etdiyi sülh gündəliyini Qərb də dəstəkləyir. Amma Qərb necə ki, beynəlxalq hüquqla Qarabağın Azərbaycan ərazisi olduğunu tanısa da, 30 il münaqişəni dondurmaqla konflikti uzatmağa çalışırdısa, indi də eyni senarini təkrarlamağa çalışır. Amma məlum məsələdə Azərbaycanın daha 30 il gözləməyə səbri yoxdur və hər şey əslində qarşı tərəfin addımlarından da asılı olacaq. Bu arada əziz tamaşaçılar, fevralın 28-də əlverişsiz hava səbəbindən yolu azaraq Ermənistana keçən Azərbaycan ordusunun əsgəri Ruslan Pənahovun vətənə qaytarılması bir daha Azərbaycan dövlətinin qüdrətini və gücünü nümayiş etdirdi. Göstərilən qətiyyət sayəsində əsgərimizin geri qaytarılması həm də örnək vətəndaş-dövlət münasibətlərinin növbəti bariz nümunəsidir. Necə ki, bundan əvvəl eyni şəraitdə əsir düşmüş hərbçilərimiz Akşin Bəbirov və Hüseyin Axındov da dövlətimiz belə sahib çıxmışdı. İzləyək. Bizim də əsas siyasətimiz ana xətti odur ki, Ermənistan həbsxanasında bir Azərbaycanlı vətəndaşı olmamalıdır. Keçmiş illərdə belə hallarla üzləşmişdik. İki vətəndaşımızı uzun illər keçmiş Dağlıq Qarabağ işğal altındakı ərazilərdə saxlayırlar, onlara işgəncə verdilər. Onları azad etdik. Müxtəlif zamanlarda yenə də bəzi həbsçilərimiz əsir götürmüşlər. Onları da azad edir. Yəni bir Azərbaycan vətəndaşı Ermənistan həbsxanasında olmamalı. Bu bizim siyasətimizin ana xəttidir və bu xətti də biz həyata keçirib və həbsçimizi də bu
dəfə də təzyiq etdik və geri evinə qaytardıq. Yadımızdadır ki, 2023-cü il dekabrın 7-sində qarşılıqlı etimad mühiti formalaşdırmaq üçün iki ölkə arasında şifahi razılaşma əldə edilmişdi və hətta iki hərbçimiz bu anlaşma sayəsində əsirlikdən azad olunmuşdu. Razılaşmada hava şəraitindən asılı olaraq yolu azıb əsir düşən hərbçilərin qeyd-şərtsiz geri qaytarılması nəzərdə tutulur. Amma Ermənistan tərəfi bu dəfə həmin anlaşmanı pozmaq, Ruslan Pənahovun geri qaytarılmasını özünün dırnaqarası xoş niyyəti kimi qələmə vermək, bu haldan siyasi manipulyasiya vasitəsi kimi istifadə etmək istədi, ancaq bacara bilmədi. Baxarıq. Ruslan Pənahovun Azərbaycana geri qaytarılması ümumilikdə məhz Azərbaycanın yaratdığı geosiyasi situasiyanın diktəsi deməkdir. İkincisi, bilirsiniz ki, artıq neçə gündür Ermənistan segmentində Azərbaycan əsgərinin Azərbaycanda saxlanılan separatçı liderlərlə və yaxud müəyyən vəzifə tutmuş separatçıların ayrı-ayrı vəzifəli şəxsləri ilə dəyişilə biləcəyi ilə bağlı bəyanatlar səsləndirdi. Lakin Azərbaycan dövləti göstərdi ki, bu bölgədə proseslərin gedişatını, gündəmi məhz qalib dövlət olaraq Azərbaycan diktə edir və heç bir mübadilə, heç bir dəyişmə olmadan əsgərimizin Azərbaycana təhvil verilməsi proseslərin ümumi formatda məhz Azərbaycanın ümumi niyyətlərinə uyğun olaraq davam etdiyini göstərir. İndi, təbii ki, əsgərimizin vətənə qayıtması İrəvana verilmiş ultimatumun nəticəsidir. Hər nə qədər Ermənistan tərəfi məsələni uzatmağa, belə həssas məsələni al-ver predmetinə çevirməyə cəhd göstərsə də, qarşı tərəf bu dəfə də Azərbaycan dövlətinin ciddi xəbərdarlığı qarşısında təslim olmağa məcbur qaldı. Bu arada, əziz tamaşaçılar, Azərbaycanda saxlanılan separatçılarla ailələri əlaqə yaratmaq imkanı əldə edib. Bu barədə Beynəlxalq Qızıl Xaç Komitəsinin Bakı nümayəndəliyindən məlumat verilib. İzləyirik. Fevral ayının sonunda Beynəlxalq Qızıl Xaç Komitəsinin əməkdaşları Azərbaycan tərəfinin haqqında məlumat verdiyi erməni əsirli şəxslərə yenidən baş çəkmişlər. Saxlanılan şəxslərlə təkbətək görüşlər keçirilib və onların ailələri ilə əlaqəsi üçün şərait yaradılıb. Mandatına uyğun olaraq Beynəlxalq Qızıl Xaç Komitəsi bu cür baş çəkmələr zamanı saxlanılan şəxslərlə rəftarı və saxlanma şəraitini qiymətləndirir. BQXK həmçinin şəxslərin ailələri ilə əlaqələrini bərpa etmək və ya davam etdirmək üçün şərait yaradır. Beynəlxalq Qızıl Xaç Komitəsinin prosedurlarına uyğun olaraq baş çəkmələrlə bağlı müşahidələr və tövsiyələr yalnız saxlayan tərəflə paylaşılır və müzakirə edilir. Xatırladım ki, Azərbaycanın hüquq mühafizə orqanları Qarabağdakı keçmiş qondarma qurumun dırnaqarası prezidentləri olmuş Arkadi Qukasyan, Baku Sakyan, Arayik Artunyan, sabiq dırnaqarası xarici işlər naziri David Babayan, eləcə də dırnaqarası parlament sədri David İşxanyan, generallar Lyova Natsakanyan, David Manukyan və keçmiş dövlət naziri Ruben Vardanyanı saxlayaraq Bakıya gətiriblər. Belə, indi Larisa Stepanyan Xankəndidə qalıb yaşayan bir ermənidir ki, o barədə danışacağıq. Burada qalmaq ona xoşdur təbii, çünki narahat eləyən yoxdur. Əməkdaşımızla söhbətləşən Larisadan maraqlı açıqlamalar olacaq. Nələrdir? Baxırıq. Necədir burada yaşamaq Azərbaycanlı olan bir yerdə? Yaxşıdır. Qəbul edirsiniz Azərbaycan vətəndaşını siz? Hə, hə. Nə qədər vaxt Xankəndində yaşayırsınız? 4 ildir. Haradan gəlmişsin? Mən burada deyiləm. Tuğdan, Qadrut rayonu Tuğ kəndindən. Nə demək istəyirsiniz ümumiyyətlə Azərbaycanlılar haqqında? Onların burada gördükləri işlər, məsələn bizim işçilər çalışır burada. Yaxşı işləyirlər, həm də yaxşı adamlardır. Mənim üçün yaxşı adamlardır. Məni narahat eləmir. Elə gəlirlər, deyirlər, salam, nə tərsən, yaxşı... Nə lazımdır gətirək, deyirəm, sağ olun, hər şeyim var. Azərbaycanlarla bir yerdə biz yaşamışıq bizim kənddə. O vaxtı yaxşı idi. Ancaq ki, mən kənddən elə gəldim, bura yox. Bizimkilərlə yaşamaq mənim üçün yaxşı olmayıb. Nə bilim. İncidirdi sizinkilər? Hə. Mənim maşınımın başına bir oyun gətiriblər, heç istəmirəm ki, deyim.
Mənim maşınım var idi. Mən özüm maşınla çıxdım evdən. Gəldim bura. O maşınımın nə təri eləyiblər. İndi də burada durur. Mən işləməyə... Hər şey yaxşıdır. Hər şeyim var burada. Hə, hələlik hə, yaxşıdır. Sağ ol, hələlik. Yaşayırıq da. Belə dedim, yəqin ki, Azərbaycan pasportu, şəxsiyyət vəsqəsi almaq istəyir zaten. Əlbəttə istəyirəm. Mənim qabaqda bizim pasportum Azərbaycan SSR-i bu. İndi mən erməni pasportu götürmədim. Ancaq maşınımın nömrələri erməni nömrəli qoyublar. Ona görə də mənim maşınımı belə eləyiblər də. İstəyirsiniz Azərbaycan nömrəsi olsun maşınınızda? Əlbəttə, əlbəttə, əlbəttə. Pasportu da istəyirəm. Elə maşınımın nömrəsi də istəyirəm. Aha. Davam edirik buraxılışımıza. Əziz tamaşaçılar, yəqin ki, xatırlayırsınız, Fransada, Övyan-Lebaş şəhərində Xurşidbanın Natovyanın heykəlinə qarşı və ümumiyyətlə, belə desək, Azərbaycan mədəniyyətinə qarşı bir hörmətsizlik, vandalizm aktı qeydə alınmışdı və sözü gedən heykəlin, Xurşidbanın Natovyanın Fransanın Övyan-Lebaş şəhərindəki heykəli Parisə gətirildi. Bu barədə Azərbaycanın Fransadakı səfirliyindən məlumat verilir. Bildirilir ki, heykəl martın 4-də yerləşdiyi məkandan götürülərək martın 6-sında Azərbaycan səfirliyinin nəzdindəki mədəniyyət mərkəzinə çatdırılıb. Heykəl daşınarkən onun yenidən vandalizmə məruz qaldığı müəyyən olunub. Belə ki, abidənin örtüyü açılıb və onun üzərinə qırmızı boya atılmaqla yanaşı özünə də zərər yetirilib. Heykəlin gözləri, adı və Azərbaycan yazısı olan hissələrinə qırmızı boya çəkilməklə burnu və barmaqları da qırılıb. Xatırladım ki, analoji hadisə 2023-cü ilin dekabrında baş vermişdi. O vaxtda heykəlin üzərinə qırmızı boya atılaraq vandalizm aktı törədildiyindən abidənin üzəri örtülərək yerindən götürülməsi barədə qərar qəbul olunmuşdu. Belə, keçid edirik dünya gündəminə və Rusiyadan başlayacağıq. Ukrayna və digər nöqtələrdə keçid edəcək yavaş-yavaş. Rusiya prezidentinin sözçüsü Dmitri Peskov, Ermənistan parlamentinin spikeri Alen Simonyanın səsləndirdiyi fikirlərə münasibət bildirib. Belə ki, bir neçə gün öncə Alen Simonyan Rusiya sərhədçilərinin Ermənistandan çıxarılması ilə bağlı fikirlər səsləndirmişdi. Kremlin rəsmi nümayəndəsi isə bu barədə heç bir müraciətin olmadığını bildirir. İzləyirik. Bir müddət öncə Ermənistan parlamentinin spikeri Alen Simonyan bəyan edib ki, Rusiya sərhədçiləri Zvarnotsava limanında xidmətini dayandırmalıdır. Bilmək istərdim, rəsmi Moskva spikerin bu açıqlamasını necə qiymətləndirir və ölkələr arasında iki tərəfli münasibətlərə nə dərəcədə uyğundur? İlk olaraq onu deyim ki, Azərbaycandan gələn qonaqlarımızı Rusiyada görməkdən çox şadıq. Rusiya ilə Azərbaycan arasında münasibətlər çox gözəl inkişaf edir. Rusiya sərhədçilərinə gəldikdə isə onları İrəvan aeroportundan çıxarmaqla bağlı müraciət olunmayıb. Ermənistan tərəfdən də Rusiya sərhədçilərinin İrəvanın Zvardnos aeroportundan çıxarılması ilə bağlı qərar verilməyib və bu barədə Rusiya məlumatlandırılmayıb. İndi başqa bir hadisəni xatırladacağım sizə. Hadisə deyəndə Mariya Zaxarovaya bildiyiniz kimi xarı bülbül hədiyə edilmişdi və belə bir açıqlama var, deyir, simvolik hədiyəni siyasiləşdirmək lazım deyil. Bunu Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarova ona xarı bülbül döş nişanının hədiyə edilməsinə münasibət bildirərkən deyib. Qeyd edib ki, bu hədiyə ətrafında yaradılan söz-söhbət növbəti şişirdilmiş hadisədir. İzləyirik. Bu festivala gəlməyənlər, orada olmayanlar yəqin ki, bilmirlər ki, bütün festival iştirakçıları özləri ilə hədiyələr gətiriblər. Fələstinlilər, Argentinalılar, Çinlilər və digərləri millətlərinə, ölkələrinə aid simvolların əks olunduğu hədiyələr, suvenirlər gətiriblər. Bu, demək deyil ki, bunları siyasiləşdirmək lazımdır. İnsanlar özləri üçün vacib olan simvolik hədiyələri bağışlamaqla həmin hədiyələr vasitəsilə öz hekayələrini danışırlar. Təxribatlar həmişə olub və olacaq. Onlara fikir vermək lazım deyil. Ən əsası, hər şeydə pozitivliyi axtarmaq lazımdır. Надо искать во всем позитив и его намного больше.
Əziz tamaşaçılar, mən bir daha xatırladım ki, bir müddət öncə Azərbaycanlı qadın Soçidə keçirilən Ümumdünya Gənclər Festivalı çərçivəsində Rusiya Xarici İşlər Nazirliyinin rəsmi nümayəndəsi Mariya Zaxarovaya 44 günlük müharibədə qələbənin simvolu olan Xarı Bülbül broşunu hədiyə etmişdi. Yəqin ki, müəyyən qüvvələrin danışmasından sonra Zaxarova bu açıqlamanı vermək məcburiyyətində hiss edib özünü. Bu arada əziz tamaşaçılar, Yunanistanın baş naziri Kiriakos Mitsotakis və Ukrayna prezidenti Volodymyr Zelenski Odessa şəhərinə səfər eləyərkən Rusiya qüvvələri şəhərə raket zərbəsi endirib. Bu barədə Yunanistanın OMA nəşri məlumat yayıb. Nəşr bildirib ki, Rusiya qoşunları Ukrayna prezidenti Volodymyr Zelenskinin avtomobil karvanını hədəfə alıb. Partlayış baş nazir Mitsotakisin başçılıq etdiyi Yunanistan nümayəndə heyətindən 150 metr aralıda baş verib. Nəşrin öz mənbələrinə istinadən məlumata görə, Yunanistan nümayəndə heyətinin üzvlərindən heç biri xəsarət almayıb. Baş nazirin və ya Yunanistan nümayəndə heyətinin təhlükəsizliyi ilə bağlı heç bir problem yoxdur. Hökumətin rəsmi mənbələri belə bildirir, Yunanistanın dövlət naziri isə nəşrə verdiyi açıqlamasında hamımız yaxşıyıq deyib. Odessa'da keçirilən mətbuat konferansında Ukrayna prezidenti Volodymyr Zelenski raket hücumuna toxunaraq, hələlik bütün təfərrüatları bilmirəm, amma bilirəm ki, ölənlər və yaralılar var, deyə açıqlama verib. İndi isə tamaşaçılar, dünyanın digər nöqtələrində nələr baş verir? Bu barədə sürətli və qısa şəkildə izləyək, davamında studiyamızda görüşəcək. Gündəm artıq ölkənin ictimai sosial həyatı olacaq. Baxaq. Məşhur şahmatçı Hari Kasparov Rusiyada ekstremistlər və terrorçuların siyahısına daxil edilib. Bu barədə Rosfin Monitoringin saytında məlumat yerləşdirilib. Daha əvvəl Rusiyada xarici agent kimi tanınan Kasparovu məhkəmə xarici agentlər haqqında qanunu pozduğuna görə 4 ay ərzində 3-cü dəfə cərimələyib. 2023-cü ilin dekabrında Daxili İşlər Nazirliyi Kasparovun və Azad Rusiya Forumunun həm təsisçisi Ivan Tyutrinin əməllərində cinayət əməlləri aşkar edib. Belə ki, onlar Rusiya ordusuna qarşı hərbi əməliyyatlarda Ukrayna tərəfində iştirak edən Rusiya və Belarus vətəndaşlarına görə vəsait toplamaq üçün hərac keçiriblər. Onları 5 ilə qədər həbs cəzası gözləyir. Amerika Birləşmiş Ştatlarının BMT-dəki keçmiş səfiri Nikki Haley prezidentlik yarışından geri çəkildiyini açıqlayıb, bu barədə yerli media məlumat yayıb. Təşviqat kampaniyasını dayandırmağın vaxtıdır, peşman deyiləm. Artıq namizəd olmasam da inandığım şeylər haqqında danışmağı dayandırmayacağım, deyə o bildirib. O, seçiciləri qarşıdan gələn seçkilərdə keçmiş prezident Donald Trump'ı dəstəkləməyə çağırmayıb. Yəmənli husilərin Ədən körfəzində Barbados bayrağı ilə hərəkət edən True Confidence gəmisinə atəş açması nəticəsində 3 dənizçi ölüb, 4-ü isə yaralanıb. Bu barədə Birləşmiş Ştatlar Silahlı Qüvvələrinin Mərkəzi Komandanlığı sosial şəbəkədə bildirib. Qeyd olunub ki, hadisə səna vaxtı ilə martın 6-sında saat 11:30-da baş verib. Sözü gedən Balkir gəmi əleyhinə ballistik raketlə vurulub. Ədən körfəzindən tranzit keçən Barbados bayrağı altında üzən gəminin Liberiyaya aid olduğu açıqlanıb. Türkiyənin Antalya şəhərində baş verən güclü tornadonun görüntüləri yayılıb. Daha əvvəl narıncı kod xəbərdarlığı edilən şəhərdə leysan və fırtına həyatı iflic edib. Kumluca rayonunda isə tornado nəticəsində 6 nəfər xəsarət alıb. Yollardakı gölməçələr səbəbindən nəqliyyatda fasilələr yaranıb. Şəhərin mərkəzindəki bəzi məhəllələrdə evləri və iş yerlərini su basıb. Bəzi yeraltı keçidlərdə gölməçələr əmələ gəlib və avtomobillər çıxılmaz vəziyyətdə qalıblar. Əziz tamaşaçılar, bir daha sabahınız xeyir, gününüz uğurlu olsun. Salam Bakuda davam edirik. Yeri gəlmişkən bir son dəqiqə xəbərini istəyirəm nəzərinizə çatdırım. Nikos Ayağı ləqəbi ilə tanınan bloger Nicat Şakirliyə hökm oxundu əziz tamaşaçılar. Bu barədə hökm Bakı Ağır Cinayətlər Məhkəməsinin hakimi Samir Əliyevin sədirliyi ilə keçirilən prosesdə elan edildi. Məhkəmə prosesi ilə bu səhər keçirilirdi. Hökmə əsasən Nicat Şakirli 5 il müddətinə azadlıqdan məhrum edilib. O cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəkəcək. Eyni zamanda Nicat Şakirli 3 il müddətinə də sürücülük hüququndan məhrum edilib. Yeri gəlmişkən daha əvvəl məhkəmə ona 6 il ümumi tipli cəza çəkmə müəssisəsində belə desək azadlıqdan məhrum etmə cəzası təyin etmişdi. Növbəti bir məhkəmə prosesində, bugün keçirilən prosesdə sonuncu hökm bu formada oldu. Nicat Şakirli 5 il müddətinə azadlıqdan məhrum edilir. Cəzasını məntəqə tipli cəza çəkmə müəssisəsində çəkəcək. Bax belə. İndi gəlin baxaq qəzetlərimiz
nelerden yazır? Gündelik dərc olunan qəzetlərin manşetlerinde neler var? Rusiyanın baş nazirinin Bakıda olması 525-ci qəzetin əsas başlığıdır. Növbəti başlıqlar isə Zaxarovaya Xarı Bülbül nişanının hədiyə edilməsi, Peskovun Rusiyada Ermənistandan daha çox erməni yaşayır açıqlaması və Rusiya sərhədçilərini İrəvan aeroportundan çıxarmaqla bağlı müraciətin olunmaması açıqlaması növbəti bir başlıqdır. Deməli, 2026-cı ildən müəllimlərin əmək haqqı 1000 manatdan başlayacaq. Artıq artımlar təbii ki, mütəmadi şəkildə il-beil gedir və növbəti illərdə də daha da artıq olması gözləniləndi. Xankəndidə separatçıların izləri silinir, növbəti başlıq bundan bağlıdır. Zakir Həsənov Türkiyəli həmkarı ilə görüşüb, nümayəndə heyətlərinin iştirakı ilə keçirilən görüşdə qonaqları salamlayan qardaş ölkənin Milli Müdafiə Naziri onları Türkiyədə görməkdən məmnunluğunu bildirib. Cənab Güler, ölkələrimiz arasında qarşılıqlı inam, etimad və dəstəyə əsaslanan əməkdaşlığın bundan sonra da uğurla inkişaf etdiriləcəyinə əminliyini ifadə edib. Bax belə, bu başlıqlar əsasən 525-ci qəzetin manşetləri idi. Keçək, baxaq, növbəti Şərq qəzetinin manşetlərində nələr var. Bakıda deyir, ölüm saçan heyvan yoldan keçən şəxslərin həyatına ciddi təhlükə yaradır. Bu barədə Şərq qəzeti ilk birinci xəbər başlığında qeyd eləyib. Yasamal rayonunda heyvan uçmaq üzrədir. Əlifsət Quliyev küçəsində Sovetski kimitanından ərazidə uçmaq üzrə olan heyvana nazi bir taxta bərkidilərək, el diliyilə desək, belinə çöpdən dirək veriblər, formada qeyd edilir. Bu isə yoldan keçən şəxslərin həyatına ciddi təhlükə yaradır, şəkli də qeyd ediblər, həqiqətən də olduqca ciddi bir məsələ kimi görünür. Şərq qəzetinin növbəti bir başlığına nəzər saldıqda isə daha bir İranlı cəsusun saxlanılması ilə bağlı qeyd olunur. Azərbaycan polisi İranın molla rejiminə xidmət edən, onları təbliğ edənlərin ifşası istiqamətində əməliyyat tədbirlərini davam etdirir. Bu barədə Telegram kanallarında məlumat var və həyata keçirilən tədbir nəticəsində Saatlı şəhər sakini Ramil Talıbov da tutulub. Məsələ ilə bağlı hələ ki rəsmi məlumat yoxdur. Deməli, Zelenski və Yunanistan baş nazirinin avtomobil karvanına olan raket hücumu da növbəti bir başlıq kimi Şərq qəzetində də özünü belə desək göstərir. Yaya qədər sülh sazişinin imzalanması ehtimalına toxunur qəzet. Ermənistanın əskərimizi tez qaytarması Azərbaycanın növbəti diplomatik qələbəsidir. Və bu da təbii ki, mümkündür ki, Azərbaycan Ermənistanı əskərimizi qaytarmağa məcbur edən bir addım atıb deyir. Və Ermənistana azaraq sərhədi keçən əskərimiz Ruslan Pənahov Azərbaycana qaytarılıb. Gənc əskərimizin bir neçə maddə üzrə ittiham ediləcəyi haqda məlumat da buna əslində hesablanmışdı ki, xoşmələdmalı jest adlandırılsın. Bu barədə biz əslində müzakirə etmişdik, ətraflı danışmışdıq. Zakir Həsənovun Türkiyənin Müdafiə Sənayesi Komitəsinin sədri ilə görüşməsi də növbəti bir başlıqdır. Xankəndidə şər yuvası olan binalar sökülür, əziz tamaşaçılar. Bu şəhərdə ermənilərin heç bir tarixi abidəsi yoxdur və heç vaxt olmayıb. Xunta rejiminin işğal dövründə Xankəndidə qanunsuz inşa edildiyi binaların sökülməsinə başlanılıb. Ermənistan Silahlı Qüvvələrinin və separatçıların 30 ilə yaxın işğalda saxladıqları ərazilərdə törətdikləri vandalizm aktlarının aradan qaldırılması istiqamətində Azərbaycan hökuməti tərəfindən zəruri addımlar atılır. Separatçı xunta rejiminin Xankəndi şəhərində 1994-cü ildə inşa etdiyi və 2009-cu ildə yenidən qurma işləri apardığı parlament binasının Azərbaycan hökumətinin göstərişinə əsasən sökülməsinə başlanılıb. Təbii ki, dırnaqarası parlament binası. Türkiyədə xüsusi xidmət orqanları daha bir PKK terrorçusunu zərərsizləşdirib. Bu barədə xəbər var, əziz tamaşaçılar. Bax belə, bu da Şərq qəzetinin başlıqları idi, buna da nəzər salmış olduq. İndi, icazənizlə keçək ölkə gündəminə və xəbərlərdə nələrin olduğuna bir nəzər salaq. Qarşıda sabah bizi 8 mart gözləyir, Beynəlxalq Qadınlar Günüdür. Prezident İlham Əliyev 8 mart Beynəlxalq Qadınlar Günü münasibəti ilə Azərbaycan qadınlarını təbrik eləyib, təbrik məktubunda bildirilib ki, Azərbaycan xalqı hər zaman qadına dərin ehtiram bəsləyib, ana haqqını uca tutub. Ölkəmizdə dövlət qadın siyasətinin başlıca prinsipləri bu çox əsrlik zəmin üzərində formalaşıb. Gözəlliyi, zərifliyi və nəcibliyi ilə seçilən Azərbaycan qadınları həmçinin hünər və igidlik göstərərək tariximizə parlaq səhifələr yazıblar. Onlar tali yüklü bütün sınaq anlarında
həmişə cəmiyyətimizə əsil mənəvi dayaq olub. 44 günlük vətən müharibəsindəki fədakarlıqları ilə bu gerçəyi bir daha sübuta yetiriblər. Biz müstəqillik dövrümüzün şərəfli və qanunverici mərhələsindəyik. İnanıram ki, Azərbaycan qadınları gənc nəslin vətənə, dövlətçiliyimizə sədaqət ruhunda yetişməsini bundan sonra da xüsusi diqqətdə saxlayacaq deyə məktubda qeyd edilib. İndi dərman preparatlarından danışacağıq. Bir çox halda uşaqlarımıza vitaminlər, yaddaş gücləndirici, performans artırıcı müxtəlif dərmanlar, müxtəlif belə desək, əlavə qida vasitələri, qida əlavələri təqdim edirik, amma onların müəyyən zərərləri də ola bilər. Bu dəfə isə yaddaş gücləndirici adlandırılan dərmanlar və qida əlavələrindən danışacağıq ki, hansı ki bu əlavələr əziz tamaşaçılar reseptsiz satılır. Hər kəs resept olmadan, xüsusi müayinə olmadan gidib bu preparatları əldə edə bilər. Həmçinin sözü gedən vasitələri qəbul edənlərin imtahanlarda uğurlu nəticə göstərəcəkləri də bu dərmanların sosial şəbəkələrdəki reklamlarında xüsusi qeyd olunur. Bəs bu vasitələrin həkim məsləhəti olmadan qəbulu necə nəticələnə bilər? Həqiqətən də sözü gedən preparatlar yaddaşı gücləndirirmi? Gəlin baxaq. Yaddaş gücləndirici dərman var. Bəli, var. Verə bilərsiniz, reseptim yoxdur mu? Onlara resept lazım deyil. Bunlar yaddaşı gücləndirir. Bəli, bəli. Amma reseptim yoxdur da yəni mənim. Hı? Reseptim yoxdur, problem olmaz. Yox, nə problem olacaq? Hal-hazırda tələbat var, çünki imtahan ərəfəsidir. Ən çox abituriyentlər və bir də valideynləri ən çox müraciət edirlər. Yaddaş gücləndirici dərmanlar istəyirlər. Uşaqlara yaddaş gücləndirici dərmanlar vermək olarmı? Yox, dərman olsa uşaqlara mən qəti istəmərəm ki, onlara dərman verilsin. Uşaqlara lazım deyil. Qoz verin. Əgər həkim təyinat verməyibdirsə, qəti qadağandır. Hər yoldan ötən dərmanını götürmək. Bəzi apteklər var ki, o apteklərdə bu reseptsiz də satılır. İmtahan olanda qaçırlar bu dərmanlardan istifadə edirlər ki, yaddaşları gücdənsin. Tibbdə sübut olunmuş xüsusi bir yaddaş dərmanı yoxdur. Xüsusən gənc insanlarda, abituriyentlərdə əgər yaddaşla bağlı şikayətləri varsa, bu yaddaşdan daha çox diqqətsizliklə özünü göstərən bir şeydir və biz valideynlərə daha çox diqqəti artıran dərmanları qəbul etməyi məsləhət görürük. Ona görə də bu tip dərmanlara çox da ümid bağlamasınlar. Yaddaş zəifliyinin bir çox səbəbləri var və buna görə belə uşaqlar birinci növbədə həkim müayinəsindən keçib səbəb araşdırılmalı, ondan sonra onlara hər hansı bir dərman vasitəsi və yaxud da qida əlavəsi təyin olunmalıdır. İstər qida əlavəsi olsun, istər dərman vasitəsi olsun, həkimin təyinatına əsasən yazılmış reseptlə verilməlidir. İndi bəs bu preparatların satışına necə nəzarət olunur sualımıza Səhiyyə Nazirliyinin Analitik Ekspertiza Mərkəzindən belə cavab verildi. Dinləyirik. Dərman vasitələri haqqında qanuna əsasən reseptlə buraxılan dərman vasitələrinin reklam edilməsi qadağandır. Reseptlə buraxılan dərman vasitələrinin reklam edilməsi aşkar edildikdə tərəfimizdən müvafiq tədbirlər həyata keçirilir. Yaddaş gücləndirici dərman vasitələrinin həkim tərəfindən təyin olunması daha məqsədə müvafiq hesab olunur. O cümlədən cari ilin yanvar ayından etibarən elektron resept sisteminə keçidlə əlaqədar olaraq reseptlə buraxılan dərman vasitələrinə nəzarət mexanizmi daha da gücləndirilmiş və təkmilləşdirilmişdir. Qısası, yaddaş gücləndirici kimi satılan dərmanlar zərərsiz görünsə də, həkim məsləhəti olmadan qəbul edilərsə, fəsad yarada bilər. Sağlamlığımıza görə isə ilk növbədə təbii ki, özümüz məsuliyyət daşımalıyıq. Ümumiyyətlə, axır vaxtlarda bu yeni dövrdə bu cür əlavə qida vasitələri olsun və s. çox bunların üstündə belə desək, maraq var, çox alıcı kütləsi var və insanlar daha böyük, daha çox performans göstərmək üçün müxtəlif dərman vasitələrini istifadə etməyə meyillidir. Amma təbii ki, hər bir preparatın bir faydası varsa, digər bir ziyanı da ola bilər. Bunların hər birinin, istər yaddaşı gücləndirmənin, istər enerjini qaldırmanın, istər müxtəlif vitaminləri qəbul etmənin, hər birinin təbii, natural yolları da var. Onsuz da havanın çirkli olduğu, onsuz da meyvələrin, tərəvəzlərin, əksəriyyətinin belə desək, təbii olmadığı bir dövrdə ən azından özümüzü dərman preparatları ilə yükləməyək, bir qədər bədənimizi natural saxlamağa çalışaq ki, daha uzun ömürlü və daha sağlam olaq. Belə. Yeri gəlmişkən havadan söz düşdü, hava necə olacaq? Yaxın günlərdə gözlənilən hava proqnozu açıqlandı. Mən danışmayayım, gəlin ekspertdən dinləyək. Martın 7-sində Bakıda və Abşeron yarımadasında hava şəraiti
dəyişkən buludu. Gün ərzində əsasən yağmursuz keçəcək. Gecə və səhər saatlarında bəzi yerlərdə duman az çiskin olacaq. Gecəyə doğru isə yağıntılı olacağı ihtimal olunur. Mülayim şimal-qərb küləyi axşama doğru arabir güclənəcək. Havanın temperaturu gündə saatlarında 7-11 dərəcə isti olacaq. Bölgələrdə də dağlıq ərazilərdən başlayaraq bəzi yerlərdə yağıntılı olacağı, qar yağacağı gözlənilir. Ayrı-ayrı bölgələrdə yağıntıların intensiv olacağı ihtimal olunur. Qərb küləyi bəzi yerlərdə arabir güclənəcək. Havanın maksimal temperaturu Aran rayonlarında 10-15 dərəcə isti, dağlıq ərazilərdə isə 3-8 dərəcə isti olacaq. Səhər bir qədər çiskinli sərin hava var idi, amma mən deyərdim mart özünü hiss elətdirir. Nə qədər çiskinli də olsa, nə qədər sərinliyi də olsa hiss edirsən ki, artıq yavaş-yavaş bahar yaxınlaşır və bahar da, qarşıda gələn Novruz da, bildiyimiz kimi, bizim üçün xüsusi bir energiya yaradan, bizim üçün xüsusi abu-havalar yaradan bir fəsildir. Ona görə də çalışaq, daha da özümüzü xoşbəxt hiss eləyək. Bütün məlumatları əldə eləmək üçün isə gözümüz və diqqətimiz Baku TV-də olsun deyirik və bundan da bugünlük Salam Bakunu yekunlaşdırırıq. Növbəti günlərdə yenə də eyni saatda, eyni məkanda görüşənə dək. Sağ olun, xəbərlə qalın.